Artıq 2 ildən çoxdur ki, Ukrayna müharibəsi davam edir. Proses başladığı zaman vurğuladığımız kimi. Bu, Ukraynadan daha çox ABŞ ilə, kollektiv Qərb ilə Rusiya arasında gedən müharibədir. Sonraki proseslər də bunu təsdiqlədi. Bu sözləri Axaraza Ukrayna müharibəsinin gedişatı haqqında danışan Türkiyənin ölkəmizdəki keçmiş hərbi ateşesi General-Leytinant Yücel Karavuz deyib. General müharibənin Amerika Birleşmiş Ştatlarındakı prezident seçkilərinə dək nəzarətdə saxlanılacağını bildirib. Stat. NATO'nun genişlənməsi Rusiyanın sıxışdırılmasına xidmət edir. Bunu bir həddə qədər Moskva qəbul edə bilər. Ancaq sonra daha sərt cavab verməsi mümkündür. Bunlarla yanaşı ABŞ Fransadan müharibənin daha da uzanması üçün istifadə edir. Belə ki, rəsmi Paris müharibəni qızışdırmaq üçün addımlar atır. Fransa Rusiya ilə az qala adı qoyulmamış müharibə halındadır və Ukraynaya ordu göndərməkdən danışır. Rusiya isə qarşılıq olaraq nüvə silahından istifadə ilə təhdid edir. Rusiyanın dar məqamda taktiki nüvə silahından istifadəsi bəlkə də mümkündür. Lakin bu məsələ o qədər asan deyil. Çünki nəticə olaraq bütün dünya məhv ola bilər. Qarşıdan Amerika Birləşmiş Ştatlarında seçkilər gəlir və bu seçkilər digərlərindən daha gərgin keçəcək. Ona görə fikrimcə Ukrayna və Rusiya arasındakı gərginliyin nəzarət altında saxlanılacağını düşünürəm. Hazırda Qərbin müharibənin əvvəlində olduğu kimi qarşılıqsız dəstəyi yoxdur. Digər tərəfdən Amerika Birləşmiş Ştatlarına əlaltılıq edən Fransa Cənubi Qafqazdan Rusiyanı mühasirə almaq üçün Ermənistandan istifadə edir. Belə gərginliyin ABŞ-də seçkilərin nəticəsi bəlli olana dək davam edəcəyini düşünürəm. Bundan sonra isə müharibə yeni mərhələyə daxil olacaq. Statın sonu.